Avtomobilin yük yerinə qaz balonu yerləşdirilir, mühərrikə bir neçə detal əlavə edilir və bununla da avtomobil həm maye qaz, həm də benzinlə işləyə bilir. Son illər ölkəmizdə avtomobillərə quraşdırılan qaz avadanlıqlarına maraq artıb. Bu işlə məşğul olan şəxslər bildirir ki, qaz avadanlıqları injektorla işləyən bütün avtomobillərə quraşdırıla bilər. Ancaq bunun dizel mühərrikli maşınlara quraşdırılması mümkün deyil. Hər hotlayanda maşın benzinlə hotlanır. Benzinle hotlandığı zaman maşın motorun içine yağ bırakır. Maşın hotlandı, benzinle hotlandı, maşın soğuk ise, sabah durdu, çalıştı, maşın soğuk ise 30 derece gelinceye kadar benzinle çalışır. 30 derece geldikten sonra beyin kendisine talimat verir, direkt maşın gaza geçer. 4 silindirli avtomobillərə qaz avadanlığının quraşdırılmasının qiyməti 1500 manat, 6 silindirli maşınlara 1800 manat, 8 silindirli avtomobillərə isə 2200 manatdır. Bu zaman bütün avadanlıq şirkət tərəfindən təmin edilir və müştəriyə 1 il zəmanət verilir. Qazla işləyən maşınlarda sərfiyyat benzinə nisbətən artıq olsa da, qazın qiymətinin 40 qəpik olması yanacağa çəkilən xərci qat-qat aşağı salır. Sizin maşınız 100 kilometreye 10 litre benzin yandırır. Gazla işleyende ise 100 kilometre 11 litre gaz yandıracak. Gazın oktanı 110 oktan olduğu için 10% siz ne yandırırsanız 10% artık yandırır gaz. Ama ekonomik boyutundan bakarsanız 10 litre benzinin fiyatı 9 manattır, 11 litre gazın fiyatı 4 manat 40 kepik. Qaz avadanlığı quraşdırılan maşının salonuna kiçik bir qurğu da qoyulur ki, buradan maşında nə qədər qazın olduğunu, mühərrikin qaz yoxsa benzinlə işlədiyini görmək olur. Avtomobilə quraşdırılan qaz beyni isə təhlükə anında partlama və yanmanın qarşısını alır. Allah etmir, Allah ırak etsin. Bir avariyaya düşdüyü zaman maşın darbe alırsa, beyin onu hissettiği an maşın altından biz qazı çölə bırakan sistemimiz var. Otomatik çölə bırakır. Maşın içine deyil, çölə bırakır. Ve bu 7 tane klapan, bu emir gittiği zaman maşın avaraya düştü, onu çöle bırakır. Çöle bıraktığı zaman havayla karıştığı için tutuşmaz, alev almaz. Bu avadanlıkları quraşdıran şirket mütləq müştəriyə həm qaz avadanlığını quraşdırmaq üçün ona verilən sertifikatın sürətini, həm də avtomobilə quraşdırılan avadanlığın rəsmi sertifikatını təqdim etməlidir. Bu sənədlərlə yol polisinə yaxınlaşıb, maşının texniki pasportunda da müvafiq dəyişiklikləri qeyd etdirmək lazımdır.